Binə qəsəbəsi Ülvi yolunda 84 nömrəli bağçanın tam yaxınlığında 160 nömrəli avtobusa bu evdən cəmi 250 metr məsafədir. 4 otaq evdir, 85 minə indi əşyalar götürüləcək, amma kombisidir, kuxna mebeldir, bunlar qalır. Evimizin yeri laminatdır, radiatorlarına kimi hər bir şey də var. Sanitar qovşağı asma tavanla gördüyünüz kimi. İdeal görünüşə malik evdir həqiqətən. Otaq ölçüləri də genişdir, qoşa daşdır. Yerdən də harasa 8-9 daş kürsülüdür. Belə bir evdir. Divar kağızlarına qədər hər bir şeyi vurulubdur. Bir dənə də mətbəxinə sizi tanış edeyim. Mətbəximiz də belə gözəl görünüşə malik mətbəxdir. Evimizin həyətyanı ərazisinə maşın rahat daxil olur, ülvi yolundadır. Baxın, bu da evimizin həyətyanı ərazisidir. Maşın da rahatlıqla daxil ola bilir. Bu da evimizin xarici görünüşüdür. Qeyd elədiyim kimi maşın rahat daxil olur. Bakı, kombisi, hər bir şeyi var. Podvaldan da bütün otaqların hamısına keçid mümkündür. Qiymət 85 min.